ata, az qalıb ata. Anna xala bizi hava limanında qarşıladı. Bu Juandı, bacım Laura. Pis deyil, keçmiş aşınandan dəqiq yaxşıdır. Çox gözəlsən. Paco! Gəl bura mənim cücəm. Bunu hamı bilir, onların sevgili olduqlarını. Doğrudan? Paco, səni bir dəqiq olar. Nəsə eləyin, yalvarıram. İlahi, nə baş verir Laura? Dünən gecə başımıza iş gəlir. Şübhəli heç kimi görməmisən. Toyda onlarla əlbir adamlar ola bilərdi. Alejandro zəng elə, qoy dərhal bura gəlsin. O mənim qızımdır, özüm bilərəm hansı qərarı verirəm, aydın da? Yaxşı, bəsdir. Bəsdir, Antonio! Kəndir, səni buğur sakit, mördərəm! Sakit ol. Öz ətrafınızdakılara diqqət yetirin. Çalışın bundan xəbəri olanı tapasız. Biz onu xilas eləyə bilərik, əgər sən razılıq versən. Sən bu işə çox diqqət ayırırsan. Laura, sən ərinə tamamilə inanırsan? Ona nə dedin? Hər şeyi. Axand içmişdik. İndi hamı dəqiq bildi.